Kanalımıza müracaət edən Adil Bəşirzadə bildirir ki, onun kızı Çinarə Bəşirzadə 2021-ci il 7 yanvar tarixində ağır bağırsaq tıxanması səbəbiylə Bonadiya Beynəlxalq Xəstəxanasına yerləşdirilib. Xəstəni qəbul edən Eldar Əhmədov adlı həkim onun bağırsağında problem olmadığını, bağırsaqların kimyəvi maddə ilə təmizlənəcəyini bildirib. 14 gün sözü gedən xəstəxanada qalan Çinarə Bəşirzadə 21 yanvar tarixində evinə göndərilib, lakin xəstənin halı getdikcə pisləşib, hətta qan qusmağa başlayıb. 5 nömrəli şəhər poliklinikasına çatdırılan vətəndaş Füsali adlı həkim tərəfindən əməliyyat edilib. Lakin 14 günlük gecikmə səbəbiylə 40 dərəcəyə yaxın hərarət baş qaldırıb. Həkimin məsləhəti ilə Adil Bəşirzadə övladını yenidən Bonadiya xəstəxanasına aparıb. Vətəndaşın sözlərinə görə həkim ona övladında kron xəstəliyi olduğunu deyib, xüsusi yemək, dərman xəstəxana ödənişləri ilə birgə 42 min manat vəsait xərcləyib. Daha sonra xəstə evə buraxılsa da hələ də səhhətində problemlər var. Adil Bəşirzadə deyir ki, daha sonra övladında sözü gedən xəstəliyin olmadığı aşkarlanıb. Əlavə olaraq da Çinarə Bəşirzadə şəkərsiz diabetdən əziyyət çəkir və aylıq müavinət almır. Atası hər iki məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdiyini, lakin nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Demək ki, keçən il yanvar ayının 7-sində mən qızım Bəşirzadə Çinarə Adil qızını 2000 demək ki, Bonadiya ağır bağırsaq tıxanması ilə Bonadiya xəstəxanasına aparmışam. Gecə onu qəbul ediblər Eldar həkim və dedi ki, bizə uşaqda bağırsaq tıxanmasıdır. Hazırlaşın, sabah bunu əməliyyat eləyəcəyik. 2015-də qızımda şəkərsiz diabet xəstəliyi aşkar olundu və 2015-də bunu bir neçə xəstəxanaya yerləşdirdik. Axırda ən son xəstəxanada buna şəkərsiz diabet və bunu çota aldılar. 26 nömrəli xəstəxanada qeydiyyata düşdü. Qızım ayın 7-sindən 21-nə kimi orada yatdı. Eldar həkim birinci gün qəbul edəndə dedi ki, bunda bağırsaq tıxanmasıdır. Biz bunu müalicə eləyəcəyik. Açacağıq, amma əməliyyat olunmalıdır. Biz sabah bağırsağı gəldik, sonra Eldar həkim dedi, mən bunu kontrol elədim, bunun bağırsağında heç nə yoxdur, bunun bağırsağına kimyəvi maddə atmışıq, o öz-özünə təmizlənəcəkdir. Bağırsaq açılacaq. Mənim qızım 21-in 7-sindən ayın 21-i yanvara kimi həmin balinsiyada yatdı. Və hər gün gedirdim. Uşaq da telefonla danışırdıq. Deyirdi, ata, qaytarıram, qusuram, getməm var. Nə yeyirəm, qaytarıram. Bunu mən həkimə çeyirirdim. Həkim deyirdi, yox, biz açmışıq, yaxşılaşacaq ora-bura. 21-i mənə dedi ki, bu uşağı çıxardın, aparın, uşaq yaxşıdır. Uşağı gətdik, uşaq dedi ki, ata, ölürəm də, şey eləyə bilmirəm, vəziyyətim pisdir. Gətdik, sabaha kimi uşaq yatmadı, burada elə oturduq. Sabahısı bitirəcəm, bir də Eldar həkimi yanına apardım ki, Eldar həkim, bu uşaq daha da pisləşibdir. Hə, bunu göndərdilər bu mədə bağırsaq bu şeyə ki, bunun bağırsağı təzədən yoxlansın. Bizlik bir şey qalmayıbdır, biz bağırsağını açmışıq. 6-cı gün götürdük, gəldik. Uşağı evə gətirən kimi uşaq başladı qan qusmağa. Bu qızım mənim başladı qan qusmağa. Hə, siz demə bağırsaq oradan geyişdimiş ki, 14 gündə, 15 gündə geyişib, bağırsaq iki yerdən partlayıbdır. Partlayıb uşaq qan qusur. Mən tez təcili yardım çağırdım, bunu götürdük 5 nömrəliyə. Müsala xanım bunu qəbul elədi. Müsala xanım həmən aparata salan kimi dedi ki, aparatın kağızları da, rengenin kağızları da hamısı buradadır. Bunda bağırsaq tıxanmasıdır, bağırsaq tutulubdur, deyə bax buradan. Mən də düz həkimin yanı dedim, o göstərdi. Bax burada bağırsaq çeyirikdir. Amma dedi Adil müəllim, mən bunu bu gecə saatda əməliyyata ala bilmərəm. Çünki bağırsaq iki yerdən partlayıb, qarın şişibdir. Nə varsa hamısı çöküb. Biz bunu rengenə aparmalıyıq ki, rengendə görək harda deşiklər var, mən ora müdaxilə eləyim. Saat tezlənən bizi göndərdi Avrasiya klinikasına. Getdik tezlənən Avrasiya klinikasına, mən uşağı ağır vəziyyətdə apardım ora, qan qusa-qusa. Demək ki, orada bunun saldılar, TMV deyirlər, böyük bir aparatdır, onun içinə saldılar və oradan göstərdilər ki, iki yerdən şeydir, nədir, bağırsaq deşilibdir. Həmən gətirən kimi, həmən təcili Müsalə xanım bunu əməliyyata aldı. Çox sağ olsun, Allah onun haqqını həqiqətən vermək, necə deyərlər, çox çətindir. Çox ağır bir əməliyyat idi, özü də madə dedi, mənim də dilindən də kağız aldı ki, bunu çox geyişdirmişsiniz, sizin başınızı aldadıblar, deyilər, bunu 14 gün bu uşaq bağırsaq tıxanmasından vurub 2 dənə yerdən partladıb, bir də nazik bağırsaqdadır, ha, üzr istəyirəm, nazik bağırsaqdadır, bunu əməliyyata elədilər, bunun bağırsağını çıxartdılar çölə. Demək, birinin həmin dedi ki, bu 2 dənə yerdən tikiş vurmuşuq, bu tikiş sağalmayana kimi 2 ay vaxt lazımdır. Bu bağırsaq çöldə olmadı ki, bu tikişlər sağalsın ki, ondan sonra biz bu bağırsağı bir-birinə calayaq. Qızı çıxartdıq, 5 nömrədən həmən gecəsi uşağımın temperaturası 39,7-dən aşağı düşmür.
40'a yakın yakınlaşırdı uşağımın temperaturası. Müsaade hanım dedi ki Adil müəllim mən qorxuram. Burada bizdə elə bir güclü aparatlar yoxdur. Əgər istəyirsinizsə bax mən uşaq üçə gedir ha. İstəyirsinizsə bəs uşağı başqa bir klinikada keçirəyin. Mən həmən Eldar həkim aradım, zəng elədim telefonuna. Dedim ki bəs belə-belə bu uşağı bax bu günə qoymusunuz. Bunun vəziyyəti pisdir. Bax ölümcül haldadır. Bu dedi ki həmən götürün gəlin Bonadeya. Bizdə çox gözəl şeylər var, aparatlar var. Hə, aparatlar var, biz buna müdahilə eləyək. Gecə ilə mən uşağı götdüm, gəldim, 39.7 qızdırma ilə, Müsala xanımın icazəsi ilə, götdüm, gəldim Bonadeyə. Orada aparatlar, çox güclü aparatlar vardı. Bir də ki, gördüm ki, özlərinin səhvidir, özləri qorxur, dedi, uşağı itirə bilərik, tez götürün, gəlin bura. Çünki Bonadeyə'de olan aparatlar, həqiqətən, çox az klinikalarda var. Bonadeyə, həmən şeydə, bu, bax, bu da çekləri xanım, 18.200 məndən pul alıb uşağıma. Yalnız diagnoz koyduğuna göre, burada çeklerde, hamısını çeklerini bir yoklayabilirsiniz. 18.200 manat menden pul alıbdı ve uşağıma yalnız diagnoz koyubdu. Bir cür hastalık var, kron hastalığı. Deyib ki, uşağınız krondu, bəs bu bağırsak tez-tez deşilir, öz-özünə deşilir. Ha, neyse, başladık bu kron hastalığına karşı muhalice eləməyə ve bunların dərmanı çok bahalı. 180 manat, 190 manat hanım. Demek buna gündə 87 manatlıq yemek. Boğazından belə iğne qovurublar. Her gün 87 manatlıq yemek. Bu bahalı dərmanları. Ondan sonra demek ki bir cüda albumin deyilən 70 neçə manatı albumin. Her gün bundan, her gün analizini, bunu 3 ay belə bağırsaq çöldən bunu belə saxladıq. İnanın 18.200 bura verdim. Demek bu yeməklər, ərzadlar 42.000 mənim pulum çıxdı. Bu bir dənə Bonadeyanın səhvinə 42.000 üzr istəyirəm 42.000 manat mənim xərcim çıxdı. Bonadeya da bunu 5-6 gün qaldı. Qızdırması düşdü. Dedilər ki sizin pulunuz çatmaz burada şeyləməyə, bunu burada saxlamağa. Çünki bu burada çox bahalıdır, bunu başqa yerə aparın. Sağ olsunlar, mən həmən vali həkim su tikintisi idarəsinə getdim. Burada da düz 3 ay bunu bu iğne ilə, dava ilə, bağırsaq çöldə bunu saxladıq. Uşağım təzdən əməliyyat olundu, bir də bağırsaq tikildi yerinə. Həmən xəstə? Həmən su tikintisində. Su tikintisində, bunlara mənim heç bir umudum yoxdur, bunlar ancaq pul eləyir. Mən bir iki dəfə gəldim ki, bax sizin səhvinizdən, mənim uşağım belə olubdu. Dedi, çıx gedir, hara gedirsən, şikayet edirsən elə. Qapıda məni axranalar, o baş həkim məni içəri bırakmırlar. Sonra burada su tikintisində həkim bunun bağırsı, çöldəki olan bağırsağından biraz kəsdi. Apardıq bunu, verdik. Onkoloji şey, analizə verdik ki, görək bu, həqiqətən bu xəstəlik varmı ki, bu şeyin qoyduğu diagnoz, Bonadeyanın qoyduğu diagnoz, bu kron xəstəlik. İki dəfə bundan analiz götürdük, verdik. Bu xəstəlik çıxmadı bundan. Bu kron xəstəliyi çıxmadı bundan. Təmiz kağız gəldi, burada da sənəddə yazır. Bunun hamısı gəldi ki, bəs belə belə. Bunda kron xəstəlik demək, biz bu gündə, üzr istəyirəm, bu 190 manata aldığım, Bu müalicə heç nə şey eləməz. Bir heylədə mənim pulum getdi. Mən bunları götdüm prezidentə, cənab prezidentə, burada da telegramlar, məktub telegrama göndərdim. Mehriban xanıma telegrama göndərdim, vitse prezidentə və bəli, şikayət kimi və Kamran Əliyevə, baş prokurora telegrama vurdum. Baş prokuror göndərdi kağızları bura Nizami rayonunun prokuraturasına. Həmən müstəntiq çağırıb bu həkimlərin hamısını çağırıb, bunlardan izahat alıb. Sonra bunu göndərib Səhiyyə Nazirliyinə ki bu kağızları. Səhiyyə Nazirliyi şey eləyib ki, hə bu həkimlərin heç bir günahı yoxdur. Kim kimin ayağını basar? Yəni bunlar hamısı üzr istəyirəm də ölkənin bilirsiniz də, ölkə bacanaqlar tayfası, onun qohum tayfaları hamısı bir-birindən əlaqədardır. Ölkəni bacanaqlar idarə edir. Bacanaqlar tayfası idarə edir. Bu bunun kəndçisidir, bu bunun əmisi oğludur, bu bunun dayısı oğludur. Bəli, bu həqiqətdir. Bu bir həqiqətdir ki, heç birinin ayağını şey eləmir. Sonra həmən müstəntiq yenə yoldaşımı çağırıb, deyib valla Səhiyyə Nazirindən bizə belə bir kağız gəlib ki, bunlar düz işləyiblər. Bunların heç bir günahı olmayıbdır. Hər iki saatdan bir uşağım nə yeyirsə, üzr istəyirəm, çölə gedir, yəni bağırsaq çatışmamazlığından. Bu belədir, həm şəkərsiz diabet. 4 aydır biz bu dərmanı, bax bu dərmanı, onu bilirəm. Bu minirin dərmanını biz vermirlər bizə, bax bu minirin dərmandır. 4 aydır bundan verməlidir hər ayda 2 dənə. 4 aydır biz bunu cibimizdən alırıq. Birin 58 manata.
Səhiyyə Nazirliyi. Ondan sonra təbib. Nə oldu? Battınız mı? Sizin büdcədə pulunuz mu yoxdur? Dövlət, prezident bu pulu köçürür bu şeylərə. Bu dərmanlara. Bütün apteklərdə ola ola. Apteklərə. Bir də ki, mən belə bir şey eləmişəm ki, bu dərmanların apteklərdə satışı qadağandı. Bunu ancaq şəkərsiz diabetlərə paylamalıdır. Bütün apteklərdə var xanım, təbibdə yoxdur. Neçə dəfə hər gündə təbibə zəng edirəm ki, ay xanım bəs nə oldu? Ay, hə biz şikayətinizi qəbul elədik. Biz lazım olan şeylərə çatdıracağıq sizin şikayətinizi. 4 aydır mən təbibə zəng eləməkdən yorulmuşam. Gətdik bütün bu kağızları, zadları yığdıq, gətdik 26 nömrəli poliklinikaya. Oranın baş həkimi Ayda xanım dedi ki, bəs bu uşağa pensiya düşür də, barımsa bunun kağızını düzəldək, göndərəcəyə pensiya düşür. Sağ olsunlar, köməkli olub bütün kağızları, zadları göndərdik baş pitekə. Pitekdən bizə cavab gəldi ki, yox, bu buna pensiya düşmür. Həm şəkərsiz diabet, həm bağırsaq çatışmamazlığı. Bu insan iş qabiliyyətini itiribdir. 10 yaşında uşağı var. Məktəbə gedir, sabah bürüsün, 18 yaşı tamam olan kimi həmən pavska-pavskanın dalınca gələcək ki, hə, verin əskərliyi aparaq. Və bunu öncə, ay mənim dövlətim, ay mənim hökumətim, bir öncə bu uşağa baxmaq lazımdır, bu uşağı böyütmək lazımdır. Ondan sonra bunu əskərliyə çağırmaq lazımdır. Məsələ ilə bağlı Bonaria Beynəlxalq Xəstəxanasının cərrahı Eldar Əhmədovla əlaqə saxladıq. Nə lazım olsa olunubdur, iki dəfə ölümdən qaytarılıb xəstə. Yanlış diyaqnoz olmuyor. Böyle bir şey. Xəstə gəlib yalvarır mənə. Mən xəstəni götürmək istəmirdim. Gecə ilə rayona gedən yerdə dönmüşəm, gəlmişəm. Xəstəyə izah eləmişəm hər şeyi. Xəstə ölə bilər. Xəstə burada bir ay yaşa bilər. Xəstə evə gedər evdə pis ola bilər. Hər şeyi mən izah eləmişəm xəstəyə. Hər şeyi. Öpkəsinə qədər onun atası da çox gözəl bilir. Mən onu öz istəyimdən, xahişimdən qəbul eləməmişəm bu xəstəni. Gecə gəlib mən evdən çağırıblar, rayona gedən yerdə gəlib almışam. Bu gedişatı da mən özümə izah eləmişəm. Tamam, xəstənin pulu da çıxa bilər, xərci də çıxa bilər, özəl xəstəxanadır. Yəni, yanlış olub olmaması artıq olur. Nə özü qərar verir, nə mən qərar verir. Sadəcə, maddiyyəti çıxıb deyə xəstə, maddi bir şey var ki, mənim burada maddiyyətim çıxıb. Məhkəməyə dedim müraciət edirlər, bizə gəldi, biz də savunmamızı verdik, hər şeyimiz elədi. Məhkəməyə qərar çıxarıb çıxarmayıb. Özləri bilər. Hər kəsi qutarmaq üçün məcburiyyətində duyduq ki, mənim hamısı ağır xəstələri var. Hər ölən xəstə şikayət edirsə, onda elə mənim adım elə meydana var ki, ölən xəstələrdir yəni. Aparıb başqa yerdə əməliyyat olur. Gedir yenə zəng edər ki, uşaq ölür. 5 qədər üçün başqa yerdə olan xəstənin təsiri almaq. Dedim ki, yatın, uşaq yaz. Gətirdi burada, yarmaz bu yatsın. Xəstə yenə ağrı vəziyyət, ölümcül vəziyyətdən çıxdı. Arsağı çölə çıxmışdı. Başqa yerdə dedim ki, bu araşdırmalıdır. Çıxan material, histologiya getməlidir, olmalıdır. O olan xəstəxanada heç bir şey olmamış, ondan sonra xəstə çıxdı, yoxa getdi. Məhkəmə var, müraciət eləsin, biz də müdafiəmizi verək. Nə yanlış olub, olub. Mənim günahım varsa əgər olubsa, işte, məni cəzalandırsınlar. O qədər bitti bu iş yəni. Əlavə olaraq Çinarə Bəşirzadənin aylıq müavinət almaması ilə bağlı Dövlət Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə göndərdiyimiz sorğu sözü gedən qurum tərəfindən cavablandırıldı. Cavabda deyilir. Stat. Əlliyin qiymətləndirilməsi ilk növbədə adiyyatı qurumlar tərəfindən vətəndaşla bağlı müvafiq sənədlər, şəhadətnamə və göndəriş təqdim edildiyi halda həyata keçirilir. Bakı şəhər sakini 1993-cü il təvəllüdlü Bəşirzadə Çinarə Adil qızının da əlliyinin qiymətləndirilməsi tibb müəssisəsinin tərtib etdiyi göndəriş əsasında aparılıb. Bakı 26 nömrəli şəhər poliklinikası tərəfindən e-sistemə daxil edilən göndəriş səthi tərtib edilib. Digər tərəfdən isə vətəndaşın yetərli stasionar müalicəsi yoxdur. Belə olan halda isə qanunvericiliyə uyğun olaraq imtina qərarı verilib. Buna baxmayaraq Çinarə Bəşirzadə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə dəvət edilərək sağlamlıq vəziyyəti bu dəfə yəni şəkildə müayinə olunacaq. Müayinənin nəticəsinə əsasən müvafiq qərar veriləcək. Statın sonu.